Fərqli və yanlış yol nişanları görənləri çaşbaş salır. Şamaxıda avtomobillərin düzgün hərəkətini tənzimləyən yol nişanlarında müəyyən yanlışlıqlar nəzərə çarpır. Məsələn, gördüyünüz bu yol nəqliyyat işarəsinin yerinə yetirdiyi funksiya girişin qadağan olduğunu bildirməkdir. Halbuki ekspertlər belə bir yol nişanının mövcudluğunu ümumiyyətlə inkar edirlər. Giriş qadağandır nişanı qırmızı fonda olmalıdır, onun içərisində olan düz bıçaqlı ağ rəngdə olmalıdır və haşəsi olmur bu nişanın. Şamaxı bələdiyyəsinin qarşısına qoyulan nişanın, giriş qadağan nişanın qırmızı haşəsi var, fonu ağdır, onun içərisində olan düz bıçaqlı qırmızıdır. Bu çox belə absurd bir şeydir. Digər nöqsanlar isə Nərman Nərmanov küçəsindəki yol nəqliyyat işarəsidir. Bütün şəhərlərdə olduğu kimi Şamaxıda da avtomobillərin intensiv hərəkət etdiyi nöqtələrdə yol nişanları yerləşdirilir ki, avtomobillər rahat və düzgün şəkildə yoluna davam etsin. Həmin nişanların birinin önündəyik. Gördüyünüz kimi bu nişan 3 ton yarımdan artıq avtomobilin, yəni yük maşının bu istiqamətdə getməyinə qadağa qoyur. Məhz bu qadağa isə tamamilə səhvdir, çünki bu yol nişanı ümumiyyətlə yol hərəkəti qaydalarında mövcud deyil. Nişan yük maşınlarının şəhərə daxil olmadan alternativ yoldan hərəkət etməklə avtomobilin yoluna davam etməsini göstərir. Yol nişanı heç bir konsepsiyaya uyğun deyil. Müəyyən bu sahədə ona səlahiyyətli olan şəxslərin savadsızlığından mı deyim və yaxud başqa səbəblərdən mi deyim, müəyyən çatışmamazlıqlar var. Məsəl üçün, Şamaxı şəhərində elə bir nişanla rastlaşarsınız ki, bu qətiyyən yol hərəkət qaydalarına yoxdur. Digər nişan isə məktəbli uşaqların hərəkətini göstərən diqqət, uşaq var adlı yol nəqliyyat işarəsidir. Müvafiq qanunvericiliyə görə o şəhər daxili yollarda xəbərdarlıq nöqtəsinə 50 metr qalmış yerləşdirilməlidir. Amma buradakı yol nişanı ilə məktəb arasında məsafə 5 metrdir. Bu da real təhlükə doğurur. Çünki hər hansı sürücü bu yolla hərəkət edərkən onun qarşısına qəflətən məktəbli uşaq çıxarsa, bədbəxt hadisə baş verə bilər. Nişanın olmağı çox yaxşıdır, amma çox yaxındadır, məktəbə çox yaxındır. Haradasa bir 50 metrə onun fərqi olmalıdır. Yəni, o hər zaman oradan uşaq çıxa bilər. Ona görə 50 metrə məsafə olanda o tamamilə orada özünü idarə edir. Hazırda neçə metrədir? 10 metr yoxdur. 10 metr olar. Olar olmaz 10 metrə, bir də məktəbə yaxındır. Bu da real təhlükədir, deyil mi? Bəli, başdan ayağa təhlükədir. Ekspertlər Şamaxıda mövcud olan bu problemin səbəbini müvafiq sahə üzrə maarifləndirmənin olmaması ilə əlaqələndirirlər. Onlar hesab edirlər ki, yanlış yol nişanları həm sürücüləri, həm də piyadaları çıxılmaz vəziyyətdə qoyur. Şamaxı şəhərinin intensiv hərəkət olan küçələrində bu nişanlar mütləq qoyulmalıdır. İndi kifayət qədər hərəkət gərgindir, nəqliyyat vasitələri çoxdur. Ona görə də hərəkət növbəliyi nişanlar vasitəsilə nizamlanmalıdır. Amma bu yoxdur. Təəssüf ki, bu yoxdur. Onu biz görmürük. Bundan əlavə, şəhər daxili yollarda avtomobillərin intensiv hərəkət etdiyi yerlərdə müvafiq yol nişanlarının olmaması dumanlı havada hərəkətə çətinlik törədir. Bütün bu problemlərin nədən qaynaqlandığını müəyyənləşdirmək üçün Dövlət Yol Polisinin Şamaxı bölməsindən məlumat almağa çalışdıq. Lakin idarədən bildirildi ki, bu məsələ onlara aid deyil. Rayonun daxilində mövcud olan nişanlara Şamaxı rayon icra hakimiyyətinin yol hərəkətinə nəzarət edən müvafiq şöbəsinin cavabdeh olduğu bildirilir. Biz isə aidiyyatı üzrə Şamaxı rayon icra hakimiyyətinə müraciət edərək öyrəndik ki, mövcud yol nəqliyyat işarələri Dövlət Yol Polisi İdarəsi ilə Yol İstismarı İdarəsinin mövcud qərarı əsasında qoyulub. Bir sözlə, hər üç qurum bu problemin onlardan qaynaqlanmadığını isbat etməyə çalışdılar. Lakin yanlış yol nəqliyyat işarələri hələ ki qalmaqdadır. İnanırıq ki, gec-tez bu məsələ öz müsbət həllini tapacaq.